1992-ci il 8 may hər bir azərbaycanlının yaddaşına Şuşanın işğal tarixi kimi yazılmışdı. Həmin dövrdə erməni hərbi birləşmələri keçmiş Sovet ordusunun 366-cı alayının hərbi qulluqçularının və 40 zirihli texnikasının köməyi ilə Şuşa şəhərinə hücuma keçib. Azərbaycanın Qarabağda malik olduğu ən mühüm hərbi məntəqə uzun sürən artilleriya atəşindən sonra işğal olunub. 4 il bundan əvvələ kimi biz hər il 8 may tarixini Şuşanın işğalı günü kimi, kədər, hüzün günü kimi qeyd edirdik. Ancaq şükürlər olsun, 4 ildir biz artıq Şuşada gələndə yalnız qələbə, 44 günlük müharibədəki rolunu xüsusi fələhlə, sevinç hissi ilə qeyd edirik. Və Şuşanın azad edilməsi ilə Azərbaycan nəinki ölkəmizin gözəl şəhərini işğaldan azad etdi, bütün Türk dünyasının ayağa qalxmasına təkan verdi. Bugün Şuşanın işğaldan azad edilməsindən sonra Azərbaycanın Türk dünyasının yaratdığı reallıq elə bir geosiyasi rıçaq və güc vasitəsində çevrilmişdir. 28 il sonra Qarabağın tacı, Qafqazın sənət məbədi, Şərqin konservatoriyası, Azərbaycanın ictimai-siyasi, mədəni həyatında mühüm xidmətləri olan görkəmli xadimlərin vətəni, hərbi strateji əhəmiyyətli qala işğaldan azad edildi. Bu müjdəni Ali Başkomandanın verməsi də özü bir tarix idi. 8 noyabr 2020-ci il Azərbaycan tarixində əbədi qalacaq. Bu tarix əbədi yaşayacaq. Bu bizim şanlı qələbəmizin, zəfərimizin günüdür. Və bu qələbəni biz döyüş meydanında qazandıq. Danışıqlar masası arxasında yox, Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdi. Onun ruhu qarşısında baş əydi. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdik. Bu böyük qələbədir. Və şəhərlərimizin, Ulu Öndərin ruhu şaddır bugün. Strateji əhəmiyyətli məsələlərlə bağlı vəsiyyətlərin mövcudluğu və yerinə yetirilməsi yalnız oturuşmuş dövlətçilik ənənəsinə malik olan dövlətlərdə müşahidə edilir. 1992-ci il 8 mayda itirdiyimiz Şuşa 28 il sonra 2020-ci il 8 noyabrda Ali Başkomandanımızın rəhbərliyi ilə geri qaytarıldı. Strateji nöqteyi nəzərdən çox mühüm əhəmiyyətə malik olan Şuşa şəhərinin işğaldan azad olunması əraziyə Azərbaycan müzəffər ordusunun hakim olmasına gətirib çıxardı. Zaten Laçın yoluna da Azərbaycanın nəzarət etməsi Azərbaycana çox böyük bir üstünlük qazandırırdı. Nəticədə Ermənistan ağ bayraq qaldırdı və kapitulyasiya aktına imza atmağa məcbur oldular. Bugün Şuşa dirçəlir. Şuşada Xarı Bülbül, Beynəlxalq Musiqi Festivalı, Vaqifin Poeziya Günləri, eləcə də çoxsaylı siyasi, iqtisadi, sosial əhəmiyyətli tədbirlər keçirilir. Fəxarət hissi oyadan bir nəticədir. Həqiqətən də hazırda Şuşa nəinki ölkə daxili, həmçinin beynəlxalq tədbirlərə ev sahibliyi edir. Bu isə Azərbaycanın yaratdığı yeni geosiyasi reallıqların bütün dünyada qəbul edilməsi deməkdir. Qeyd edək ki, Şuşaya köçürüləcək ailələr arasında ilk püşkatma da keçirilib. İlk püşkatma şəhid ailələri, qazilər və şəhərdə tikinti, bərpa quruculuq işlərində çalışan 20 ailə arasında keçirilib və onların hər birinə ailə tərkibinə uyğun mənzillər təqdim ediləcək. Mənzillər 2, 3, 4 və 5 otaqlıdır. Püşkatmada iştirak etmiş ailələrin may ayının əvvəllərində Şuşa şəhərinə yola salınması nəzərdə tutulur. Aytən Sakit qızı, APA TV.